bir tip diye yartıp bayızdı aşkar. Kabakta 9 ay mektebimiz var. Elvida düşməyi öyrənəcəyik. Hazır olun. Ən şirin, ən rəngli, ən əyləncəli bir balaca oyun ən baxımlı kanalda qarşınızdadır. Qeyd eləmək istəyirəm ki, bu verilişdə olan bütün sualları uşaqlarımız hazırlayıb. Bugün uşaqlarla yarışacaq iştirakçılarımız artıq yerlərini alıblar. Hoş gəlmisiniz. Hoş gəldim. Onları siz çox yaxşı tanıyırsınız, amma mən uşaqlıqları haqqında məlumat verəcəm. Bugün DJ Fatih, Turanə Hüseynli, Hüseynli Xəyalə və Rəvan Bağrova qarşı yarışacaqlar. Artıq komandalar müəyyənləşib. İstəyirəm sizin haqqınızda, uşaqlığınız haqqında qısa bir məlumat verim, icazənizlə istəyirsinizsə. Birinci soruşum, görüm, yaxşısınız, əhvalınız yaxşısınız. Super. Əla. Mən sevinirəm ki, qaliblər necə ola bilər? Bütün iştirakçılar içərisində yaşca böyük mənəm və mən sevinirəm ona ki, ona görə ki, siz düşünürsünüz ki, bizim hələ də oyun oynayan yaşımızda, odur ki, oynamağa gəlmişik, başlaya bilərik. Hansı yaşda olursan, əsas odur ki, oyun oynamağı bacarasan da, oyun oynadınsa əladır. Doğru sözlər. Başlayaq Fatihdən. Uşaqlıqda it dişləyib Fatihi. Mən hətta bunun nişanəsini hələ də üzərimdə gəzdirirəm ki, istənilən verilişdə məndən sorsalar ki, səni it dişləyib, mən deyim, bəli dişləyib. Qorxu yaramayıb, çox bax. Yox, əksinə bu mənə heyvanları daha da çox sevməyə öyrətdi. Çünki başa düşdüm ki, əgər bir it səni dişləyirsə, o bunu ancaq sevərək edir. Sevgidən də hər şey. Fobiya yaranmıyor Fatihdə, çox əla. İşinə görə dondurma və qazlı içkilərdən əl çəkib, DJ Fatih. Bu, onunla əlaqədardır ki, bütün uşaqlar yəqin ki, həm dondurmanı sevir, həm soyuq, qazlı içkiləri. Amma mənə 16 yaşımda elə bil uşaqlığım bitdi. O səbəbdən ki, mən radioda işləməyə başladım. 16 yaşında. Bəli, və o yaşdan sonra səsimi daha çox qorumağa başladım. Mənə belə tövsiyə etdilər. O vaxtdan nə dondurmanın da adını bilirəm, nə də qazlı soyuq içkilərin. Gözəl. Və keçirik biz Turanəyə. Turanə böcəklərdən və həşəratlardan qorxur. Uşaqlıqda heykəl hazırlamaqla arası yaxşı olub Turanənin. Bəli. Böcəklərdən qorxursan. Mənim kiçiyim, hətta qarışqadan bəzən bilə, uzaqdan baxaram, amma toxunanda çox qəribə oluram üzərimdə gəzəndə. O dərəcədə, yəni, qışqıra da bilərəm. Və bir dəfə başıma bir hadisə gəlmişdi. Biz həyat evində yaşayırdıq və ayaqqabılar bizdə həyatda olurdu. Bir dəfə ayaqqabımı geyindim, hiss edim ki, ayağımın üstündən içəridə nəsə gəzir. Ayaqqabımı çıxartdım və belə aşağı eləyəndə gördüm, oradan parabizən düşdü. Və mən özüm, ondan sonra indiyə qədər mənə fobiya qalıb, ayaqqabılarımı içində baxdım. Parabizən axı çox belə şirindir. Sonra geyinirəm. Necə? Parabizən axı çox şirindir. Parabizən yox, hamam böcəyi, bir böyük qalın böcəyi var, qara. Bir az da soruşsaq, o 40 ayaq. Daha böyük. Hər şey ola bilər. Yəni, səfərlərdə də bir səyahət eləyəndə çox rastlaşırdım mənim bir ekstrem şəraitdə, böcəklərlə və s. Ona görə biraz fobiyam var onlara qarşı. Aydındır. Keçirik Xəyaləyə. Xəyalə uşaq vaxtı qolunu sındırıb, yıxıla-yıxıla böyüyüb, itləri sevib, pişiklərdən isə qorxur Xəyalə. Bəli, pişiklərdən nəinki qorxuram, həm də heç sevmirəm. Buradan heyvan sevərlər məni dinamasın. Həqiqətən sevmirəm. Bura gələndə, yəni xüsusi ötürməklə gəlib daxil olmuşam içəriyə. Çünki pişik yuvaları var idi. Hə, pişiklərimiz var bizim burada, balalar da var. Çox mehribansız, çox yaxşı xüsusiyyətə sahibsiz, insan sevərsiz, heyvan sevərsiz. Bu çox gözəldir, amma mən sizdən biraz fərqliyəm. Yox, həqiqətən itləri çox sevirəm. Digər heyvanları da sevirəm. Amma biraz pişiklərlə aram çox da yoxdur.
Ama yıxla yıxla böyüməyim de. Her iş edirəm, benim komanda yoldaşımı dərhal dəyişdirmək eləyə bilərik. İçindən bir pişik çıxdı. Rəvan Bağırov iki məktəb oxuyub, əvvəllər dizayner, sonra radio aparıcısı olmaq istəyib Rəvan və olub. Cəmat iki universitet oxuyub, amma Rəvan iki məktəb oxuyub. Çox olur, yəni mən tək deyiləm, çox uşaqlar olur ki, ya yaşayış yerini dəyişəndən sonra, mən yaşayış yerini dəyişməmişəm, amma elə qismət olub ki, ibtidai sinif bir məktəbdə, sonra digər məktəbdə daha yaxın, evə daha yaxın məktəbdə oxumuşam. Buradan 45 nömrəli məktəbə, 193 nömrəli məktəbə salam göndərirəm. 45 nömrəli məktəbdəki müəllimlərimə salam göndərirəm. Bir dənə müəllim var, evdə də məndən əl çəkmirdi. Bağırov İradə, bu mənim anamdır, riyaziyyat müəlliməsidir. Onu buradan salamlayıram və ona sevirəm, ürəkləri ona göndərirəm. Bütün salamlar bittisə, başlayaq oyuna. Bəli, mən ona görə gəlmişdim, salama görə gəlmişdim beləcə. Sağ ol. Və sağ olasır bizim Rəvan. Artıq oyuna keçməliyik. Biz qeyd elədik, oyunumuz 4 turdan ibarətdir. Bütün turları uşaqlar hazırlayıblar. Amma oyuna keçməzdən əvvəl hansı komanda birinci yarışacaq? Onu müəyyənləşdirmək lazımdır. Kim birinci yarışacaq? Bax, onu müəyyənləşdirmək üçün mən sual səsləndirəcəm. Yox, biraz belə deyil, ədalətli olsun. Sual səsləndirəcəm, suala kim tez cavab versə, o düyməni basıb cavab versə, ilk o başlayacaq. Əlləri çəkək düymədən zəhmət olmasa, sualı səsləndirirəm. Qanadı olan siçanlar mağarada yaşayırlar. Yarasayıb. Yarasa. Yarasadan söhbət gedir. Bəli. İlk olaraq yarışa DJ Fatih və Turaniyə başlayır. Təbrik edirik sizi. Amma yarışa başlamadan öncə, oyuna başlamadan öncə nə eləmək lazımdır? Oyunun şərtlərlə tanış olmaq lazımdır. Bu vacib. Tapmaca turunun şərtlərini bizə elə bu turu hazırlayan uşaqlar açıqlayacaqlar. Baxaq. İndi sizlə bir oyun oynayacaq. 58, 59, 60. 58, 59, 60 saniyə. Yox, yox. Düz bir dəqiqə vaxtınız var. Kəmalə bizim verdiyimiz sualları səsləndirəcək. Siz də cavab tapmalısınız. Elə bir tapmacı tapırsınız. Axırda kim çox söz tapsa, xal qazanacaq. Bərabər olsa, xal yarım bölünəcək. Elə də çətin suallar deyil, qorxmuyum. Çətin suallar deyil, yaxşı qorxmarıq. Suallar səsləndə sizə biraz bu nə uşaq-uşaq suallardır, gələ bilər, amma yenə xatırlatmaq istəyirəm. Sualları uşaqlar hazırlayıb. 60 saniyə vaxtınız var, sualları səsləndirirəm. Vaxt getdi. Çoxlu maşınlar dayanıb, siqnal səsi eşidilir. Parking. Hamı deyinir. Tıxac. Rəssamı silahı. Fırça. Fırça. Göydə uçan arxiv, narıncı rəngdə olur. Pas. Məktəbdə iki dərs arası. Tənəffüs. Yüngül atletika ilə məşğul olan həşərat. Çərtikə. İç-içə keçmiş 5 dənə müxtəlif rəngli üzük. Olimpiya halqaları. İnstagramda olur. Əskərlər orada dayanır. Səngər. Yox, yox, post. Rəng bərəngdi, göydə olur. Göy qurşağı. Əla. Onu analar yayda düzəldir, biz qışda içirik. Kompot. Meyvəli, kremli, şokoladda olur, hissələrə bölünür. Tort. Qaranlıqda hər tərəf birdən işıqlanır, göy gürüldüyür. İldirim. Şimşək. Həm acıdır, həm şirin, yaşıl, qırmızı, sarı rəngdə olur, turşusu da olur. Biber. Bizi izləyir, hava qaralanda çıxıb gedir. Günəş. Kölgə. Kölgə. Doğru, çox zəyir, çox zəyir. Yox, çox yaxşı cavablar səsləndirdi. Təbrik edirik Fatih, təbrik edirik Turaniyə. Doğrudan da çox yaxşıdır. Bir sualda biraz belə pas dediniz, amma cavablar mükəmməl gedirdi. Sualı əvvəldə doğru eşitmədim deyə təxmin etdim, ona görə yanlış. Demək istəyirsiniz ki, günah apardı. İstəyirsiniz, bir də vaxt var, səsləndirim, düşünmək imkanınız da olsun. Göydə uçan arxiv. Narıncı rəngdə olur. Arxiv? Bəli. Narıncı rəng. Onu daha çox qara adlandırırlar, amma özü narıncıdır. Bəlkə söhbət təyyarənin qara qutusundan gedir. Bəli, söhbət ondan gedir. Bilirdim, bilirdim. Başı var. Vaxt gedir deyə biraz həyəcandan tələsdiniz. Keçirik növbəti komandayla yarışmağa. Sizin də 60 saniyə vaxtınız var. Eyni sual olmasa da bənzər suallar sizin üçün səslənəcək. Hazırsınız? Bəli, bəli. Vaxt getdi. Bizə doğru yolu göstərir. Qayaların üzərində böyük işıq. Svetofor. Işıqfor. Qayaların üzərində böyük işıq. Pas, pas, pas. Şotlandiya dağın aşağı hissəsi. Şotlandiya dağın aşağı hissəsi. Bəli, Şotlandiya dağın aşağı hissəsi. Yupka. Azərbaycanca. Azərbaycanca nə deyilir? Ətək, ətək. Eyni paltarda olan adamlar ayaqlarını yerə döyə-döyə mahnı oxuyur.
Yaxşı edirlər. Pas. Nə adlanır? Pas. Antenası var. Həmişə kimsə danışır ya da mahnı oxuyur. Radio. Radio. İşlədiyiniz yerin adı nədir? Radio. Onu tutmaq olur, amma hər adam duya bilmir. Tutmaq olur, duymaq olmur. Bilmirəm. Pas. Pas. O olmasa çöldə qala bilərik. Tez-tez itir. Telefon. Bilmirik, pas. Ayaqlarımız nə bilir? Qəsd ediblər, çətin sualları veriblər bizə. Pas, pas, sonra. Ekrana iki dəfə ardıcıl toxunanda onu görürük. Saatı. Like. Ürək, like. İplərdən asılı parça bizi qanadlandırır. Bizə bir dəqiqə verilmiş. Energetik içkiləri qanadlandıran ancaq o ağlıma gəlir. Olmaz, energetik içkiləri. İplərdən asılı parça bizi qanadlandırır. İplərdən asılı... Bizi qanadlandırır. Parça bizi qanadlandırır. Təyyarə. Parçadır təyyarə. Parçadır. O da bir parça. Yaş. Çox üzr istəyirəm, mən bu sualı cavab verməliyəm. Aha, fikirləşək. İplərdən asılı parça. Parçadır, iplərdən asılı. Duş almış paltarlar. Bizi qanadlandırır. Biz uçuruq da yəni. Plaş. İplərdən asılı. İplərdən asılı və biz uçuruq. Zibə. Zibə. Paraşüt. Paraşüt, bəli. O niyə bizə çətin suallar verilir? Bizə verilir sualları. Niyə çətindir? Məni birinci basmaq var. Ekspertlar bunu müzakirəyə çıxarmalıdır. Oyun mən başa düşdüm bizə çətin olacaq, amma eybi yox. Ədalətsizlik üzərində qurulub. Təxribat kimi fikirləşməyin. Sadəcə olaraq biraz həyəcanlıydı. Heç bir həyəcanlı yoxdur, sadəcə bilmirdik. Şikayətlər dəftərinə şikayətlərinizi yazarsınız. Daha sonra indi qeyd eləmək istəyirəm kim nə qədər söz tapdı. 11 söz Fatih və Turanə cavablandırdı. 3 söz isə Xəyalə və Rəvan. Sözümüz yoxdur. Beləliklə, birinci turda tap-tapmaca turunun qalibi Fatih və Turanə 10 xalın sahibidirlər. Təbrik edirik sizi. Bravo. Təsvirlənir. Keçək ikinci tura. Keçək növbət oyuna. Bu dəfə fant yoxdur. Çünki biz danışırıq. İndi sözləri izah edəcək. Siz də tapacaqsınız. Birincidən tapsaq 15, ikincidən tapsanız 10, üçüncüdən tapsanız 5 xal qazanacaqsınız. İndi uşaqlar sizə sözləri izah edəcəklər. Siz həmin o uşaqlar nədən danışırlar, onu tapmalısınız. Qalib komandadan başlayacaq yarışı. İlk söz sizin üçün səslənəcək. Bu oyunda qalib olmaq üçün uşaq dilini bilmək lazımdır. Ümumiyyətlə, uşaqlarla ünsiyyətdə olursunuz, danışırsınız, uşaqlarla söhbətləşirsiniz. Artıq 8 aydır ki, bəli, bu təcrübəm var. Və ümumiyyətlə isə uşaqlarla çox asan dil tapan adamam, dostlarım. Adətən mən olan yerə övladları ilə gəlməyə çalışırlar ki, özləri dincələ bilsinlər. Olan uşaqların başını mən qatıram adətən. Onda uşaqlarla yaxşı dil tapırsınızsa, yaxşı söhbətləşirsinizsa, danışırsınızsa və oyun oynayırsınızsa, bu turda da qalib olmaq şansınız var. Kəmalə, mənə elə gəlir ki, burada uşaqlarla dil tapmaq yox, onları başa düşmək lazımdır. Bu daha çətin ola bilər, indidən özümü sığortalıyım. Amma ilk sözün izahını eşitməyə artıq hazıram. İlk sözün izahını eşitməyə artıq hazıram. İlk sözün izahı gəlsin onda. Olur ki, sən tədə oyuncaq hədiyə yiyirlər. Sən o oyuncağı çox sevirsən. Bütün günü oyuncaqla oynayırsan. Yanından ayrılmırsan. Qıcə yatanda da yanda yatır. Həmin oyuncağı itirmək o qorxursan. Evinizə başqa uşaq gələndə həmin oyuncaqla oynamağa icazə vermirsən. Qoymursan heç kim oyuncağa əl vursun. Əl vuranda da əsəbdəşirsən, dalaşırsan. Oyuncağı onun əlindən alırsan. Əsəbdəşirlər uşaqlar həmin vaxtı, əsəbdəşirlər. Söhbət yəqin ki, bu uşaqların çox sevdiyi hansısa oyuncaqdan gedir. Bəlkə ayı oyuncağını, mən amma belə bir anladım ki, burada sualın cavabı kimdir yoxsa nədir? Mən belə bir kömək eləyə bilərəm sizə ki, uşaqların danışdığı söz 10 hərflidir. 10 hərflidir. Mən ad gününə doğru düşünürdüm, ad günü deyil. 10 hərifli bir şeydirsə... Gələndə əsəbləşirlər, başqalarına paylaşmırlar. Əşyadır deyə bilmərəm. Heç nə deyə bilmərəm. Bu, bilsən, eyfariyyə kimi bir söz olacaq. Uşaqlar da deyirlər ki, heç bir kömək eləmək. Çünki bu 15 xallıq izahatdır. 15 xallıq izahat olduğuna görə mən çox sizə kömək eləyə bilmərəm. Əlbəttə, başa düşürük. Əslində, bəlkə də asan olan sözü təxmin etməyə çətinliyi çəkirik. 10 hərifli söz uşağın oyuncağa bağlılığını ifadə etməlidir.
o oyuncağa simpatiya edir. Bir 5 xal itirib. Bağlılıq. Yəqin ki biz növbəti 10 xallıq izahat. 10 xallıq izahatı görmək istəyəcəyik. Çətin oldu bizim oyunçularımıza, iştirakçılarımıza. Odur ki biz 10 xallıq izahata qulaq asırıq. Məsələn, sizi harasa dəvət ediblər. Gedəcəyiniz yerdə çoxlu gözəl qadınlar olacaq. Siz də sevgilinizlə gedəcəksiniz həmin yerə. Qabaqcadan bəzənirsiniz, ən qəşəng paltarınızı geyinirsiniz. Ora gedəndə görürsünüz ki, başqa bir qız da eyni sizin paltarınızdan geyinib. Bax, həmin an o hissi keçirirsiniz. İstəyirsiniz ki, o paltar təkcə sizdə olsun. Sonra yanınızdakı adam başqa bir qızın geyimini ya da sırğasını bəyənəndə əsəbləşirsiniz. Yəni ki, Elə qadınların başa düşəcək dildə dediyinə görə mən bilirəm bu nədir. Nədir? Qısqancılıq. Bəli, bəli, bu qısqancılıq idi. Siz əslində bunu 15 xallı izahatı da tapa bilərdiniz, amma... Sözün açığı bunu bizə doğrudan da bir qadın dilində gözəl izah etdiyinə görə bu xanıma, gənc xanıma böyük təşəkkür müsəl. Biz uşaqların dilindən anlamadıq, amma onlar bizim dilimizdən anladılar. Onlar bizim dilimizdən izah etdiyinə görə. Amina, təşəkkürlər, sənin ünvanına hal-hazırda səslənir. İzahatı verən Amina idi. Amina, təşəkkürlər ona. Verilişə hazırlayan uşaqlardan biri. Biz keçirik 10 xal artıq Fatih və Turanənin hesabına yazılır. Bizə elə bir yarışmada unudublar. Ucuruq da bu qədər də yox. Belə ucuzmaq istəmirik. Bax, indi bu turda 15 xallıq izahatdan qalib gəlsəz, tapsaz sözü, artıq yapsaq. Heç də dəyişmir, yenə də qalib olardı. Hesab arasında fərq azalacaq. Azalır hesab arasında. Hesab arasında fərq azalacaq. Bəli, bəli, fərq azalır. O da ki, başlayaq, hazırsınız? Hazırıq. Heç bir narahatçılıq yoxdur ki? Yox, biz çoxdan aldım. Tez verdiniz, o birinci sözü eşitmədim, ikinci sözü eşitmədim. Biz elə şikayət etməmiş ki, o biri komanda ilə müqayisədə. Başlayaq, birinci sözün izahatı gəlsin. Plansız baş verən hadisədir. Nadir hallərdə olur. Tez-tez təkrarlanmır. Əgər bir şey birinci dəfə olursa, onda bu adı ona vermək olar. Əgər davamlıdırsa, yox. Məsələn, yolda pul tapırsınız. Ya heç ağlınıza gəlməyəcək, bir şey yaşanır. Bunun olub-olmaması sizdən asılı deyil. Mən ağlıma iki söz gəl. Biz əgər təkmillərimizi etsək, bu bizə... Bəli, kömək olacaq. Ağlınıza gələ biləcək sözlərin hamısını təkmil edərsiniz. Fors major hadisələrdir, yəni bunlar. Gözləmədiyin... Bəlkə bu təsadüf ola bilər, qismət ola bilər. Təsadüf, fors major... Qəbul eləmək istəyən oxşur. 7 hərflidir, bu köməyim. Fors major, fors major... Fors major. 9 oldu fors major. Bəlkə mən səhv hərif artıq deyirəm. Mən yaxşı hesab edirəm. 7 hərflidir. Təsadüf. Təsadüf. 7 hərflidir. Qismət. Təsadüf. Tının talentası. Təsadüf 7 hərflidir. Təsadüf düzgün cavab deyilmi? Son qərarınızdır. Yəni ki, biz qərar versək... Qərar... Bəli, düzgün cavab təsadüf. Təsadüf. 25. Güclü oyuncular belə olur. İnanmırıq, inanmırıq. Hesabı fərqini azaltdı. Bəli, izahat turunda 15 xal Rəvan və Xəyalənin hesabına yazıldı. 10 xal isə Fatih və Turanənin. Təbrik edirik sizi. Çox sağ olun. Necəsiz? Davam eləmək istəyirsiniz. Çox yaxşı. Çox həyəcanlı. İdealı. Sözün açıq, növbəti tur bizim komanda üçün həlledici ola bilər. O səbəbdən ki, rəqiblərimiz sanki oyunun çəmini artıq tutublar və etiraf eləmək lazımdır ki, biz onları qabağa buraxmaq istəməzdik. Çünki Turani xanımla bura uduzmağa gəlməmişik. Biz isə öz növbəmizdə artıq sözlərdən istifadə etmədən növbətin turunu gəlişini səbirsizliklə gözləyirik. Statın sonu. Üçüncü tur maraqlı olacaq. Üçüncü tur söz izahı adlanır. İndiyə kimi uşaqlar isə sözləri izah edirdi. İndi isə üçüncü turda siz uşaqlara sözləri izah eləməlisiniz uşaq dilində. İndi görə kimdə yaxşı alınacaq. Fatih dedi ki, mən uşaqlarla tez-tez ünsiyyətdə oluram, tez-tez danışıram, dostlarımın, tanışlarım uşaqları həmişə mənim ətrafımda olurlar. İndi görə bacaracaq mı sözləri izah eləməyə bizim uşaqlara Fatih, yoxsa yox? Və Rəvan da, Rəvan, səndə necədir ünsiyyət uşaqlarla? Fatih ilə müqayisədə Fatih uşaqlarla yaxşı ünsiyyət qurur. Uşaqlar ondan yaxşı ünsiyyət qurmur. O, onu deyir Bizim komandanın adı ilə qoymaq olar, çünki üçüncü tur bizim turumuzdur. Aha. Bəli, biz qalib gələcəyik. Bu qədər iddialı bir komanda söz oyununa başlayırıq. Mənim ən çox sevdiyim oyunda, çünki uşaqlar gələcəklər. Bu oyunu hazırlayanlar, bu oyunu təşkil edən uşaqlar. Alqışlarımızla qarşılayaq onları. Təşəkkür.
verilişi hazırlayanlar, düzüb qoşanlar onlardır. İstəyirəm uşaqlar da sizi biraz tanır eləyim, yaxından. Tanıyasız, kim də onlar biləsiz. İlk olaraq başlayaq Banu'dan. Banu'nun 8 yaşı var, böyüyəndə həkim olmaq istəyir. Boş vaxtlarında kitab oxumağı, şəkil çəkməyi sevir, gimnastika ilə məşğul olur. Ömərin 11 yaşı var, məşhur futbolçu olub Bayern Münhendə oynamaq istəyir, musiqi dinləməyi sevir, YouTube kanalında futbol haqqında videolar paylaşır, Kis adında pişiyi var, ən sevdiyi film qəhrəmanı Harry Potter'dır. Saadet 9 yaşı var, böyüyəndə həkim olmaq istəyir, ən böyük arzusu dünya səyahətinə çıxmaqdır. Piyano dərsləri alır, rəqsə məşğul olur. Bunlar bizim uşaqlarımızdır. Super. Çox şad oldu. Çox gözəldir. Uğurları sizə. Maşallah. Bizə uğurlar, uşaqlara olsa uğur var, bizə lazımdır uğurlar. Danışma, sus. İndi özləri söz oyununun izahatını verəcəklərsə. Baxaq. Meyvədir, yumrudur, qırmızı da olur, şağı da olur, yaşıl da olur. Ən çox qubada yeç. Amma. Düz tapdın. Bax, indi belə bir oyun oynayacaq. Amma siz belə sözləri bizə izah edəcəksiniz. Çox əzəndir, bacararsınız. Kim çox söz tapsa, 20 xal qazanacaq. Bərabər olsa, xallar yar bölünəcək. İzahata baxdıq, uşaqlarımız artıq öz yerlərini alıblar. İkinci turda kim qalib olmuşdu? Xəyalə və Rəvan. 15 xal siz qazanmışdınız. İlk söz oyununa sizinlə başlayacaq, amma ikinizdən biri uşaqlara sözləri izah eləməlidir. Buna görə biz bir balaca oyun oynayacaq. Oynayaq. Yadınızda da bir balaca oyun. İndi azdan oynayacaqsınız, yoxsa çoxdan? Azdan. Azdan. Bir balaca oyun. 1, 2, 3. Sözləri Rəvan izah eləyəcək uşaqlara. Rəvan, alqışlarla Rəvanı dəvət eləyirik. Rəvan, Rəvan. Xahiş edirəm, xahiş edirəm. Bizim şansımız bu qalibin alqışıydı. Və şansınız artdı, yoxsa azaldı? Şansımız bizim üçün çoxdur. Oyun biz arzuladığımız kimi gelir. Bəli. Rəvan izah eləyəcək. Artistlik bu komandanın ikinci adıdır. Rəvan, 90 saniyə vaxtınız var. 90 saniyə ərzində təqdim edəcəyim sözləri uşaqlara izah eləməlisiniz. Sözləri əllə göstərmək olmaz, yəni əl-qol işarətlə göstərmək olmaz və kökündən, sözün kökündən istifadə eləmək olmaz. Təqdim edirəm sözləri. 90 saniyə, vaxt getdi. Yaraşıqlı. Sırayla. Yaraşıqlı. Qəşəng görsənən adama nə deyirlər? Bir sözdən deyirlər ki, bu çox... Gözəldir. Düzgün cavabdır. Bir var bacı, bir var... Qardaş. Bu da düzdür. Uşaqlar da çox ağılıdır. Biz uşaqlarla bir yerdə nə edirik? Oynayırıq. Bu da gözəldir. Tez-tez. Tez-tez. Bu sözü mən çətinləyəcəm. Dərmanı haradan alırıq? Maqazindən. Maqazindən? Hansı maqazindən? Kömək edə bilərsiniz. Dərmanı haradan alırıq? Harada dərmanı gelirik dərman almağa? Yaşıl rəndə. Aptik. Bu düzgün cavabdır. Sonra bir adamın daşdan figurunu düzəldilər. Heykəl. Heykəldir bu düzgün cavabdır. Sonra nəyəsə bir dənə parol. Parolin Azərbaycan cəhəli deyil mi? Şifrə, şifrə. Olmaz. Sən niyə deyirsən? Olmaz, yandır. Yaxşı. Divanda oturmuruq, harada otururuq? Kreslonu. Bu düzgün cavabdır. Sonra qolu harada vururlar? Hansı oyunda? Qolu. Qolu hansı oyunda vururlar? Qol. Futbol. Bu düzgün cavabdır. Sonra qatarda olur. Metro qatarında da olur. Qatarın içindəkilər nələrdir? Əldən göstərmək olmaz. Yaxşı. Bir dənə də qurban olaraq sən. Rəvan, tez ol. Sonra yaxşı keçək. Kitab. Kitab. Bir var kitab, bir də var. Dəftər. Dəftər bu düzdür. Sonra yağı nəyin üstünə yaxıb yeyirik? Cəmi nəyin üstünə yaxıb yeyirik? Çörəyin. Çörəyin bu düzgün cavabdır. Sonra bir var şiir, bir də var. Şiirə oxşayan. Nəyi izah eləməyə çalışırdı? Nəyi izah eləməyə çalışırdı? Pələng sözünü. Pələng sözünü izah eləməyə çalışırdı. Bəs harada pas dediniz? Harada pas dediniz? Hansı sözə pas dediniz? Deməli, bu vaqon sözü idi. Vaqon. Vaqonu mənə də izah eləsələr, mən başa düşmərəm. Amma uşaqlara bir dənə, baba, bir dənə 5 vurum uşaqlara, hamıya təşəkkürümü bildirəm. Çünki super idiniz. Biz qalibi. Bilmək olmaz, Həyat Fatih neçə söz izah eləyəcək və yaxud da Turanə bəlkə düşsə, Turanə neçə söz izah eləyəcək. Əqrəb sözündə Rəvan pas dedi. Mən deməzdim. Ayda, bürc. Necə izah eləyərdiniz? İndi bürcü mənim necə izah edəcəyimi görmək üçün siz bizi sadəcə oyuna dəvət edin. Siz bizi sadəcə oyuna dəvət edin, Kamara xanım.
Fatih çox iddialıdır, amma kim çıxacaq yarışmağa onu təyin eləmək lazımdır. Bir balaca oyun oynayaq. Oynayaq. Özdə biz azdan başqaları çoxdan kimi azdan oynayan deyilik. Çoxdan yerindəyik. Bir, balaca iki, oyun. Çoxdan. Bir, iki, üç, dörd, beş, altı. O çıxdı, mən qaldım. Siz təyin edin aranızda. Başdan yox, mən çıxıram. Onu əslində qoymaq şərti öncədən qoymaq lazımdır. Buyur və uğurlar. İndidən bizi təbrik edə bilərsiniz. İndidən bizi təbrik edə bilərsiniz. Mən nasıl gidiməmişəm? Turanı xanım, kiminizi toparlayın. Neyi bilsin əliyim, bilmirəm. Fatih sənə çox inanır, güvənir. Elə bir vibe vermədim mən, amma yenə. Turanı xanım, uğurlar. Çox sağ ol. İnanır sənə. 90 saniyə vaxt getdi. İnstagrama girmək üçün nədən istifadə edirik? Deyirik ki, bu yoxdur, girə bilmirəm. Aynen. Bak gelir. Pas diye bilersen. Pas. Hoplanmak var, bir de var ne? Tullanmak. Düzdüm. Kızlar en çok aksesuar olarak ne istifade edilir? İçine çoklu eşyalar yığır, dodak boyalarını. Neyin içine yığırsınız? Saç aksesuarlarını. Ana, neyin içine koyur? Hansı aksesuarın içine koyur? Bak gelir. Pas. Fatih, diye bilersen. Fatih, sen kömeylesen. Covid'de biz ne istifade edildik? Maska. Aferin. Kompüterdə klaviatura yaz gələndə piknikə hara gedirlər? Dəniz qırağı, dəniz qırağı, üzmək. Haradadır o? Oranın adı nədir? Bazarda olur, bazarda, bazarda. Aa, yox. Yaşıllıq, yaşıllıqdır, yaşıllıqdır. Piknik eləməyə gedirlər, hoppanla kəpənəklər olur. Pas. Aa, Fatih, nəyə var? O bilmədi. Heç nəyə. Kreslo var, bir dənə var. Heç nəyə. Heç nəyə. Kreslo, bir də harada televizora baxırıq, oturub. Stul. Yox, olaraq qulaq açsın, susun. Nə var bir dənə böyük, yumuşaq? Turanə. Atı ayaqlarını uzadır. Turanə. Pasta keç. Yaxşı. Taxta nə ilə kəsirlər? Mişar. Afərin. Xəyali nədən qorxurdu, onu bilməyəcəksiniz. Miau eləyən canlı hansıdır? Afərin. Tez, vaxt gedir. Portağal nə rəngdədir? Portağal. Portağal nə rəngdədir? Narıncı. Afərin. Sonuncu cavab son saniyədə. Çətin idi amma bu biraz. Son saniyədə. Hansı sözlər çətin idi? Hansı sözlərdə pas dedin? Turanə. Mən heç xatırlamıram. Xatırlamıram. İnternet sözü var idi orada. İnternet sözü. Necə izah edərdin interneti, Fatih? Çox asanlığına. Nə? Sadəcəcəklər ki, internet. Yox, Fatih bu yarışda yarışsa da 100% qalib gələcəkdir. Turanə, yenə də çox sağ ol oyuna verdiyin qatqıya görə. Görəsən, neçə cavab verdin? Hələ demirik, cavabları hələ demirik. Turanə, raket sözünü uşaqlara izah eləyə bilmədin deyəsən. Raket sözünü özüm fikirləşə bilmədim ki, necə izah eləyim? Fatih, onu da belə... Fatihin bir zaman gedəndə... Baba. Raket! Əllə göstərməm. Məncə uşaqları... Məncə uşaqları ayaqüstü deyən bir yaxdan yormayaq və qalibi elan edin, uşaqlar da sevirsiniz. Biz həyəcanlıyıq qalibi. Mənə divanda mı güvəndim, necələ Fatihin divanı? Ən çox sən iliştin çanta sözündə. Ailə bilim, onu qız çox asan tapacaq uşaqla. Yəni, məktəbə gedin, uşağa kosmetika yığmaq dedin, o uşağa uşaq dilinə danışmaq lazım. Uşaq çantanı nə kimiz, necə istifadə edir? Mənə elə gəlir ki, Kəmar xanım, hər şey... Təcrübə ilə gəlir və mən arzu edirəm ki, Turanə xanım tezliklə uşaqlarla dil tapmağı öyrənsin. Amin. Amma bu o demək deyil ki, indiyə qədər göstərdiyi oyun uşaqlarla dil tapmadığı mənasına gəlir. Çox yaxşı oynadın, çox sağ ol Turanə. Orada malalama sözü yox idi. Amma indi kim nə qədər söz tapıb onu deyəcəyik. Turanə, 6 sözü uşaqlara izah eləməyi bacardın. Təbrik edirik səni. Pis nəticə deyil. Amma... Buyurun, deyin o sözü. 9 sözü izah edəyik uşaqlarımıza. Alqışlayaq Rəvanı, təbrik edirik. 20 xal sizin hesabınıza yazılır. Oyunə qəşək. Keçirik 4-cü tura. 4-cü turumuz yoxlama adlanır. Yoxlama turunun izahını uşaqlar versinlər. Baxaq. Böyüklərin söhbətinə qulaq asmaq olmaz. Ona görə biz bu turda mahnı dinləyəcəyik. Kəmalə, siz uşaq olsaydınız başlanğıcda sual verəcək. Məsələ, siz uşaq olsaydınız, dənizə gedəndə özünüzlə nə apardınız? Siz 3 vaziyyat yazacaqsınız. Sonra biz qulaqlıqları çıxarıb, həmin suala öz cavablarımızı verəcəyik. Verdiyiniz cavablardan 3-ü bizim cavablarla eyni olarsa 30 xal. 2-si eyni olarsa 20 xal. 1-i eyni olarsa
10 xal qazanacaqsınız. Hazırsınız? Kəmalə, başla! Başla deyirsən, başlayaq da. Dedi Kəmalə, başla. Uşaqlar bu turda bizə qulaq asmayacaqlar. Bizim söhbətimizə qulaq verməyəcəklər. Onlar öz aləmlərində öz musiqilərini dinləyəcəklər, rəqs eləyəcəklər. Mən sizə sual ünvanlayacağım, hər komandaya bir sual ünvanlayacağım. Sonra eyni sualı uşaqlar üçün səsləndirəcəm. Siz çalışıb uşaqların verə biləcəyi sualları təxmin eləməlisiniz. Uşaqlar hansı cavabları verə bilərlər daha doğrusu. Ümumiyyətlə, məktəb vaxtı yoxlama işinlə aranız necə idi? Yoxlama... Mən adətən yoxlamanı birinci bitirənlərdən olurdum. Sonra parta yoldaşlarıma kömək etməklə məşğul olurdum. Odur ki, Rəvangil qorxmasınlar, onlara da kömək edərik. Məndə isə əksinə, həmişə birinci yoxlamadan çıxan öz şagird yoldaşlarımdan, həmişə onlardan, onları sevməmişəm. Çünki həmişə birinci qarı gediblər. Mən ən axırıncı yoxlama cavabını verənlərdən idim. Ona görə bunları nəzərə alaraq mənə elə gəlir ki, bugün mənim şansım var ki, keçmişin qisasını alım. Hətta belə, çox ideal. Sizdə necə idi vəziyyət? Məndə isə hamıdan fərqli idi. Nə birinci çıxırdım, nə ən sona kimi qalırdım. Əksinə, ortada işimi bitirib gedirdim nəyə görə? Çünki ən yaxşılar hər zaman bitirirdi öz əhəllərini və mən də onlardan keçirirdim. Bunu eləmək də bir məharətdir. Yəni, mən həmişə bunun üçün çalışmışam. Operativam mənələ gəlir ki, bu günləri bu xüsusiyyətim işə yarayacaq bu oyunda. Mən sizə cavabım çox maraqsız deyə cavab verməmək üçün tuturam. Yaxşı oxuyurdum, yazırdım, çıxırdım ona görə də. Kömək eləyirdim bəs? Yox, mən çox üstünlüyə üstünlüyü verirdim. Əvvəlki turda bunu hiss edirdim. Bax, xəyalə kömək eləməyənlər sırasında, yəni məktəb vaxtı kimsən dedi, mən vermirəm sənə belə tutub yazdım. Onlardan biri Turalı olur sinifdə. Bilin, uşaqlar. Biz başlayırıq yoxlamaya. Uşaqlar, qulaqlıları taxa bilərsiniz. Artıq söhbətimizə qulaq asmamalısınız. Qalib gələn komanda Rəvangil idi, Rəvangildən başlayırıq. İlk sualı sizin üçün səsləndirəcəm. Bir daha xatırlatmaq istəyirəm. Cavabınız uşaqların verəcəyi cavabla üst-üstə düşməlidir. Maksimum çalışmalısınız uşaq kimi fikirləşməyə. Nə eləsək qonşularımızı narahat eləyərik? Səs-küy salsaq, mahnı dinləsək. Üç variant deyə bilərsiniz. Çünki üç uşaq var, hər bir variant deyəcək. Biz həyətdə yadımdadır ki, kimsə balkonunda kəbab pişirirdisə, onu narahat edirdi, onu iyi. Kəbab, uşaq. Ona inanmıram, uşaq o cavab verər. O mənim uşaq problemlərim idi. Səs deyir, kimsə musiqi səsdir, o da səsdir. Sonra... Qapını döyəb qaçsa, tez-tez qonşuya gəlib getsə. Qonşuda son necə idi? Uşaq neynəsə qonşuları narahat edər. Uşaq neynəsə. Yəni, uşaq vaxtı siz neynəyirdiniz ki, qonşularınız narahat olurdu? Və indiki uşaqların da, yəni indiki uşaqların da cavablarını fikirləşməlisiniz, nəzər almalısınız. Səs-küy salmaq. Sonra qonşunun qapısını vurub qaçırdıq. Ölüdə qədər bunlar uşaq qonşuları narahat edəcək hərəkətlər edirlər. Sayırlar bir dəkdə. Öz aramızda danışa bilərik. Siz nə qədər qonşuları narahat edəcək hərəkətlər edirlər? Gəl yazaq. Birincisi səsdir o heç. Biri həyətdə top oynamaq. Bilirəm, bu da səsküydür. Yəni, pəncərlərini sındıra bilərlər, topu, futbol oynayırlar həyətdə uşaqlar. Səsi nədən götürür? Özləri qışqırıb oynayıb səs qalıyırsa? Məsələn, bina evində yaşayanlar üst mərtəbədə qaçırlar, tap batırıb salırlar. Aşağı mərtəbənin qonşuları qazda yığılır. Oyun oynayanda? Biri həyətdə oyun oynayanda. Həm də həyətdə? Topla oynayanda top vururlar, kimisə pəncərəsini qırırlar. Yaxşı, sən xətə bu cavabı. Belə onların qonşularını narahat edir. Qonşularını nə narahat edir? Daha sonra, Rəvan, sən də bir şey, sən fikirləş, nə ola bilər? O, oyun oynamaq, musiqi səsi, uşaqlar musiqi qulaqsa, qapını döymək qaçmaq edirdi. Amma indiki uşaqlar eləyərmə onu? Eləyirlər, daha çox eləyirlər. Onu da eləyir. Deməli, qapını döyüb qaçmaq. Sonra evdə oyun oynamaq, bir dənə də bayırda oyun oynamaq. Və vaxtınız bitir, verilişimizdə... Biz çay istəyirdik deyək. Olmasa, son üç variantı sizdən alaq. Birinci variant, qonşunun qapısını döyüb qaçmaq. İkinci variant, öz evlərində... Oynamaq. Qaçmaqla, hərəkət etməklə aşağı mərtəbədəki qonşuları narahat eləmək. Qaçmaqla, üçüncü variant. Üçüncü variant da həyətdə oynayıb, ya topla pəncərəni qırmaq, ya bu idi də. Bəli, bəli, mənim variantı. Həyətdə oynayıb, pəncərə sındırmaq. Həyətdə oynamaq. Həyətdə oynayıb. Nadinci eləmək həyətdə. Bəli. Budur variantlarınız bitdi, müzakirə bitdi. Eyni sualı səsləndirəcəm uşaqlara. Uşaqlar, qulaqlıqları çıxarın zəhmət olmasa, çıxarın qulağınızdan.
Banu sən də. Banu desən səndə səslənən musiqi çox həzin musiqi idi. Belə kədərli dalıb getmişdin başqa aləmə. Necə bir musiqi səslənirdi qulağında? Yaxşı idi. Xoşuma gəldi. Yoxsa dəyişsinlər? Yaxşı idi. Banu, sənə bir sual verəcəm. Səndən cavab istəyirəm. Bir variant deyəcəksən. Neynəsək qonşularımız narahat olarlar? Suya açıq qoysaq. Neynəsək? Suya açıq qoysaq. Suya açıq qoysaq. Ayda, necə ağıllı uşaqdır. Bəs Ömər, sənincə neynəsək qonşularımız narahat olar? Səs güylürəm odur. Məsələn, mişar səsi, diril səsi. Təmir. Evdə təmir getsə, narahat olarlar qonşularımız. Səadət, tüm ümidlər sənədir, Səadət. Evdə qaçanda. Evdə qaçanda, səsgül salar. Nəhayət, nəhayət. Bir variant, bir cavab bizim uşaqların cavabı ilə uyğunlaşdı. Təbrik edirik. Mümkün olarsa, Ömərin dinlədiyi mahnını playlistə zəhmət olması ayarını gedəndə mənə də verərsiniz, qulaq saram yolda. Xəyalə istəyir, Ömərin mahnı, prodüser, cənab prodüser, zəhmət olmasa xəyaləyə göndərərsiniz o mahnını. Amma indi addımlama həqiqətən qlobal problem. Mənim üst qonşumun uşaqlarının da vaxtında yatmaqlarına müraciət eləmək istəyirəm burada. O ən populyar cavablar arasında idi. Ona görə uşaqların cavablarının üst-üstə düşdü. Yəqin Səadətgilin qonşuları da narahat olurlar. Qulaqlıqları zəhmət olmasa taxın yenidən uşaqlar. Mahnıdan narahat olsa, xoşunuza gəlməyən mahnı olsa deyin ki, dəyişsinlər. Keçirik növbəti komandaya. Fatih və Turanə hazırsınız? Bəli. Maraqlıdır, hazırım. Bizim üçün hansı sualı hazıram? Üst-üstə düşəcək cavablarınız sizcə. Ümid edirik. Biz artıq uşaqların necə oynadığını tutduq. Mən Fatihə güvənirəm bu etapda. Qonaqları yola salarkən hansı sözləri istifadə edirik? Bizə niyə belə son suallar verilməli? Çox çıxaldılar, bu komanda çox çıxaldılar. Razıyam sizinə. Yəni, soruşaq biz yolunuzu körək yəndən sonra nə deyilmələr? Bu verilişə ancaq etiraz məqsədilə gəlmişsiniz. Etiraz edirik, etiraz edirik. Etiraz edirik, etiraz edirik. Yaxşı, bizim cavablara gəldikdə. Mən düşünürəm ki, uşaqlar mütləq ki, kimisə yola salırlarsa, onlara deyəcəklər ki, mütləq bir də gəlin. Bizim cavablarımızdan biri budur ki, mütləq bir də gəlin qonağı bir də çağırmaq üçün. İkinci ifadə gələndə necə demirlər, xoş gəlmişsiniz. İkinci ifadə yəqin ki, təxminən sağ-salamat kimi olmalıdır. Bütün ailələrin qonaq yola salarkən dediyi ifadə. Uşaqların tərəfindən biraz da fikirləşsək, daha başqa orada eğer qonaq gələnlərin arasında uşaqlar varsa, onlar daha nə deyə bilərlər? Gələn dəfə gələndə uşaqlarınızı da gətirin. Narahat da ola bilərlər. Mənə elə gəlir ki, bu nəsə başqa bir şeydir. Bu nəsə başqa bir şeydir. Siz narahat ola bilərlər dediniz. Yəni, olur... Bayaq qısqancılıq, oyuncağı paylaşa bilməmək filan söhbəti var edir. Aa, bir də gəlməyin demək istəyirsiniz. Kömək edin. Mənə elə gəlir ki, bu da bir sən hansı ifadə olar. Oyuncaq o ver. Yox, yox, yox. Hara gedirsən. Kömək edin. Çatanda xəbər edin. Çatanda xəbər edin. Üçüncü ifadəmiz də Kəmalı xam olsun. Çatanda xəbər edin. Demək, bir də təkrarlayaq. Birinci ifadə. Sağ salamat. Sağ salamat. İkinci ifadə. Yenə gəlin, üç, çatanda xəbər edin. Biz belə deyərdik, ümid edirəm ki, uşaqlarımız bizi yarı yolda qoymasın. İndiki dövrün uşaqları nə cavablar verəcək, bax, o da bizə maraqlıdır. Uşaqlar, çıxarın, qulaqlıqları çıxarın. Banu, çıxar. Yenidən sizə sual səsləndirəcəm. Banu, evə qonaq gəlir, o qonaqları yola salanda hansı sözləri deyirik? Şükür ki, getdilər. Nə? Şükür ki, getdilər. Ay, Banu, ay, sən şəhər olamışsın. Həqiqəti deyən uşaqlar bizim üçün. Bəli. Şükür ki, getdilər. Belə deyirsən, qonaqlar gəldi. Biraz sən yorurlar yəqin, oyuncaqlarını oynayırlar. Ona görə narahat olur Banu. Bəs Ömər, sən nə deyirsən? Allah eləsin, bir də gəlməsinlər. Gözəl, gözəl, gözəl. Tam əksi, tam əksi. Gözəl. Səadət, bütün ümidləri yenə də sənədir. Yəni, mən nə Banu gülə, yədəsə vaxtsa Ömər gülə, heç və getmərəm. Və hal-hazırda Banunun və Ömərin qohumları baxırsa onlara qonaq gəlməyəcəklər. Başa düşdülər söhbət necə bitir. Səadət, bəs sizə qonaq gələndə, sağolaşana nə deyirsiniz? Yolunuz açıq olsun. Yolunuz açıq olsun. Sağ salamat. Ayrı-ayrı şeylər. Yolun açıq olmalıdır ki, evinə sağ salamat. Sən sağ salamat gedə bilərsən. Amma ki, yol bağlı da ola bilər. Bəli, bəli. Cavab qəbul olunur. Bravo, Kəmalı xanım!
Teşekkür ederim. Tebrik ederim sizi. Verilişin ilk anlarından, ilk saniyelerinden narazı olan komanda. Yani her şeye itiraz edilir. Her şeyden narazıdılar. Tamaşaçılar bilirler. Gel, bize destek olun. Facebook'ta, Instagram'da yazın ki. Like edin, follow edin, dincelsinler ola. Teşekkürümüzü bildiririk. Çok sağ olun, ama galibi hele birazdan biz müəyyənləşdirəcəyik. Kimdir? Uşaqları alqışlarla yola salacağıq, ama size hediyemiz var. İstərəm hediyeleri de size təqdim edeyim. Sadiyyat, buyur, bu senin hediyen. Kinderland'də yəqin ki olmuşsunuz, olmamışsınızsa gedərsiniz, boluca eğlenersiniz. Dəniz Molda yerləşir. Alqışlarımızla sizi yola salaq. Teşekkür ederiz. Çok sağ olun geldiğinizə görə. Sağ olun, sağ olun. Sağ olun. Sağ olun. Hoş oldu sizi görmək. Gedə bilərsiniz, gedin, gedin. Yoxlama turunda Qalib, Rəvan və Xəyali oldu. Təbrik edirik sizi. Ümumi bir balaca oyunun da qalibi siz oldunuz. Çünki ümumilikdə xalları hesablayanda 45 xal sizin belə deyək də komandaya yazıldı. Məktəbimin nömrəsi. 30 xal isə sizdə. Bizim üçün iştirak eləmək çox xoş idi. Əsas iştirakdır, qalib olmasa da olar. Hədiyələri artıq belə deyək, qaliblərin hədiyələri artıq onlardadır, amma biz qalib olmayan iştirakçılara da hədiyə təqdim edirik. Buyurun, Kinderland'də giriş. Siz də gedib həm özünüz istəsəz uşaqlığınızı yada sala bilərsiniz Kinderland'də və yaxud da ki, özünüz getmək istəməsəz ətrafınızda, dost tanışınızda olan uşaqlar var, sizi sevən, onları göndərə bilərsiniz. Kinderland Dəniz Molun 5-ci mərtəbəsində yerləşir. 14 yaşına kimi olan uşaqlar üçün ustalıqla yaradılıb. Burada 60-dan çox fəaliyyət növü təklif olunur. Kinderland'da baş çəkdikdə hər uşaq müxtəlif fəaliyyət sahələrində real həyatı hiss etmək və oyun zamanı çoxsaylı peşələr haqqında maraqlı məlumatlar almaq imkanı qazanacaq. Kinderland, böyüklərin rollarını tətbiq edərək öz təcrübələrini real həyatda istifadə etməyi öyrənən və oynayaraq tədris alan uşaqlar üçün ideal məkandır. Kəmalə xanım, mənə gəlir ki, bir balaca oyunda məqlub olmağımız bir daha onu sübut edir ki, biz Turanə xanımla böyük oyunlar üçün yaranmış oyunçularıq. Amma kiçik, necə deyənlər, qələbəsi münasibəti ilə Rəvan müəllimi və Xəyalə xanımı da təbrik edirik. İcazə verin, özür müdafiə edeyim, buyurun. Biz isə həyatda hətta kiçik hadisələrdən, həyatdan zövq alan insanları. Ona görə biz həmişə böyük şeylərin məqsədində olmamışıq. Kiçik qalibiyyətlər də bizi sevindirir. Mən təşəkkürümü bildirmək istəyirəm rəqib komandaya. Doğrudan da möhtəşəm idilər. Amma neyniyək ki, zəif idilər. Uşaqlara çox sağ olsun ki, bizə dəstək oldular. Bir balaca oyuna təşəkkürlər. Dekorasiyanı quranlara təşəkkürlər. Bu solu bura gətirənlər və ən əsası Kəmalə. Təşəkkür edirəm, mən sizə təşəkkür edirəm. Çox sağ olun gəldiyinizə görə, pozitiv iştirakınıza görə çox sağ olun. Sağolaşmaq məcburiyyətindəyik. Oyunumuz bitdi. Doğrudan da əvvəldə qeyd elədiyimiz kimi, qalib və yaxud da məqlub olmağın heç bir önəmi yoxdur. Əsas istənilən yaşda bir balaca oyun oynamağı bacarmaqdır. Bugün də biz bir balaca oyun oynadıq. Gələn buraxılışlarda görüşərik. Hələlik. Sağ olun.